həmişə Azərbaycan xalqının dəstəyini hiss etmişəm. Azərbaycan xalqı bir daha sabitliyə, inkişafa, tərəqqiyə, müstəqil siyasətimizə səslənir. Müstəqil siyasət aparan Azərbaycan bugün ən yüksək zirvələrə çatıb. Biz hamımız çalışmalıyıq ki, bundan sonra da ölkəmizi gücləndirək. Azərbaycan gənclərinə mən üst tutub deyirəm, ölkəmizin gələcəyi sizin əlinizdə olacaq. Bugün yetişən gənc nəsil Azərbaycanı gələcəkdə idarə edəcək, xoşbaxt gələcəyə aparacaq. Eşq olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan!